Ukrayna prezidenti Volodymyr Zelenski Kiyevdə Polşa, Çexiya və Sloveniyanın baş nazirləri ilə görüşüb. Bu barədə Zelenski rəsmi Facebook hesabında paylaşım edib. İndiki şəraitdə Slavyan dünyası faktiki olaraq 3 yerə bölünüb və bunlardan Rusiya ilə Ukrayna, Rusiya ilə Belarus bir tərəfdədir. Digər aspektdən biz deməli Ukrayna və digər dövlət başçılarının Kiyevdə keçirilən görüşündə müəyyən bir konturların şahidi oldu. Bəziləri hələ də açıq şəkildə mövqelərini ifadə etmir. Tutaq ki, Serbiya üçün burada ikili bir yanaşma var. Bu, mahiyyət etibarilə Serbiyanın Rusiya ilə olan münasibətlərindən və Rusiyadan enerji asılılığından ileri gələn bir məsələdir. Başqa bir aspektdən isə Serbiyanın ərazi bütövlüyü məsələsi var. Serbiya üçün separatizmə qarşı mübarizə prioritet təşkil edir. Bu aspektdən də Ukraynanın ərazi bütövlüyünün müdafiə olunması həm də Serbiyanın öz maraqlarından irəli gələn məsələ olduğu üçün də mövcud situasiyada açıq şəkildə mövqeyini ifadə etməkdən çəkinir və nə Ukraynaya dəstək verir, nə də ki, Rusiyanın mövqeyini müdafiə edir. Bu aspektdən biz yeni bir konturun yarandığının şahidi olduq ki, ola bilsin gələcəkdə Kiyevə toplaşan hökumət başçılarının, dövlət başçılarının məhz yürüdəcəyi siyasət nəticəsində hansısa bir yeni qurumun formalaşmasının şahidi olduq. Biz Rus dünyası ideyasına qarşı Slavyan dünyası ideyasının ortaya qoyulması da mümkündür. Çünki Rus dünyası ideyasını bir əzici bir ideya kimi qəbul edirlər. Mahiyyət etibarilə Slavyan xalqların bunu ortaq mədəniyyətə malik olsalar da tarix onların hər bir xalqın özünün milli identikliyinin bir formalaşması prosesinə zəmin yaradır. Və bu aspektdən də həmin o xalqlar və dövlətlər həm də öz milli identikliklərini qoruyaraq ittifaqa girməyin və yaxud birlikdə olmağın tərəfdarıdırlar. Hətta dilin, mədəniyyətin təsiri altında olmaqdan imtina edirlər. Məhz bu yanaşma tərzi də əslində Rusiya-Ukrayna münasibətlərinin də gərginləşməsinə zəmin yaradır. Bugün Belarusda Rusiyaya qarşı olan bir münasibətin, ikili münasibətin mahiyyətində də məhz bu amil dayanır. Yəni, Rus mədəniyyətinin və dilinin hökmranlığı faktoru hətta Slavyan dünyasının özündə belə qəbul olunmur və bu ideya əslində daha çox parçalayıcı bir ideya kimi ortalığa çıxıb və daha çox ziyan verməkdədir. Bu aspektdən düşünürəm ki, həm bu istiqamətdə müzakirələrin aparılması mümkündür və ortaq Slavyan bir dəyərlərinin mövcud olduğu hansısa bir arealın formalaşması ilə bağlı bu, həm də Rus dünyası ideyasına qarşı olacaq bir areal ola bilər. Digər tərəfdən də şübhəsiz ki, Ukraynanın bugün məruz qaldığı problemlərin qarşısının alınması, Ukraynaya dəstək verilməsi, həmçinin qaçqınlarla bağlı problemlərin həlli və s. bu kimi məsələlər bu görüşdə şübhəsiz ki, müzakirə mövzusu olub və güman edirəm ki, bundan sonraki proseslərdə biz hal-hazırda keçirilən görüşün dairəsinin daha da genişlənəcəyinin şahidi ola bilərik. Ukrayna lideri paylaşımda həmçinin hökumət başçılarının Kiyev səfərini yüksək qiymətləndirib. Stat: Ukrayna üçün bu çətin zamanda Kiyevə səfəriniz güclü dəstəyin əlamətidir. Biz bunu yüksək qiymətləndiririk, deyə Zelenski qeyd edib. Görüşdə Ukraynaya dəstək və Rusiyaya qarşı sanksiyaların daha da gücləndirilməsi məsələləri müzakirə olunub. Akif Şükərim, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.